müxalifətin Birləşmiş Qüvvələrinin son nəfəsinə dək üfürüb doldurmağa çalışdığı məhsul mitingi internet resurslarında az qala şəksiz qələbə kimi təqdim olunur və fikir vermişsinizsə, burada da daha çox keyfiyyət yox, kəmiyyət dəyişməsindən söhbət gedir. Məhsul aşıb daşdı, bu meydan indiyə dək bundan böyük izham görməmişdi və s. Bizcə də müxalifətin son aksiyasının ciddi təhlilə ehtiyacı var. Natiqlər köhnə bayatı çağırırlar və təşviq etmək üçün istifadə olunan ay cəmağa, mütləq meydana gəlin, gəlin siz Allah, sizi and veririk, yanınızdakı o qəşən qızın canına gəlin tipli müraciətlər, xitablar, yalvarışlar bir diskoteka məntiqini xatırladırdı. Tək gəlməyin, yanınızda kimsə də gətirin, onlara pulsuz kola veriləcək və s. Liderlərdə şüarlar da köhnə idi. Bura qədər gəlib çıxanlar isə niyə gəldiklərini, nə üçün gəldiklərini məncə heç sona qədər anlamadılar. 19 yanvar mitinginə insanların cəmləşməsi üçün istifadə olunan bütün səbəblər ortaya qoyulmuşdu. Ən emosionaldan, ən provokativ edək. Yanvar 19-da təsadüfə seçilməmişdi. Çünki bu rəqəm son zamanlar fəal surətdə siyasi proseslərə cəlb edilən şəhid ailələrinin həssas tarixi idi və onu hesablanmışdı ki, daha çox adamın hisslərini tərpətsin. Elə ona görə də şəhid ailələrinin bir qrupunun uzun müddətdir ki, Bakıda keçirdiyi müavinat aksiyası, xüsusilə son zamanlar Mehman Hüseynovun aclıq aksiyasına dəstək ifadə etməklə başlayırdı. Bununla da aç cavandan da şəhid valideynlərindən istifadə olunmuşdu. Rəsmi məlumata görə 19 yanvar mitingində 2800 edək adam iştirak edib. Amma say hətta 28000 də olsaydı, soyuqqanlı başlar bu rəqəmə təqdim olunan möhtəşəm uğur göstərici tək yanaşmamalıdır. Ona görə ki, miting yalnız yerli çağırışlarla başa gəlməmişdi. Neçə vaxtı ki, Əli Kərimli az qala hər gün mitinglərə çağırır. Sevinc Osman qızının bütün verişlərində mitinglərə kütləvi dəvət ideyası ortalığa atılır. Qənimət Zahid, Qurban Məmmədov, Tural Sadikli, Orduxan Təmirxan və başqaları. Yəni, son miting Azərbaycanın klasik küçə meydan müxalifətinin xaricə sığınan anti-Azərbaycan qüvvələri ilə birlikdə təşkil etdiyi ortaq tədbir idi və nəzərə alsaq ki, hakimiyyət onun izdihamlı olmaması üçün də heç bir xüsusi addım atmamışdı. Hətta hava da əsl mitingli idi, necə deyərlər, əla gəzinti havası. Bir ciddi məqam da var, miting icazəli idi, heç bir təhlükə yox idi. Üstəlik də polis hər kəsi şəxsən yoxlayıb, onu ən sərt şəkildə tənqid eləmək üçün, əl çalmaq üçün, ura qışqırmaq üçün meydana buraxırdı. Mitingi diqqətlə izlədim, izdihamlı idi, amma orada bir cəhət diqqətimi xüsusi çəkdi. Buna Əli Kərimli müxalifət düşərgəsində çevriliş cəhdi etdi demək də olar. O iqtidarın oponentlərinin hamısının böyük əziyyət bahasına topladığı kütləyə müəlliflik hüququnu mənimsəmək istədi. Neçə illərdir ki, yolunuzu gözlədim, axır ki, gəldiniz və ya canımı fəda etmək bahasına da olsa sizi mən aparacam deyə uzağa hesablanmış strateji iddia ilə çıxış etməsi, bir sözlə, ətrafındakı qrup və qurumların rəhbərlərini, eləcə də tribunada olmayan digər ondan böyükləri hesaba almadan mütləq birinciliyə, ana müxalifətin vahid lideri olduğuna açıq işarə vurdu. Əli Kərimlinin çıxışının aydın görünürdü ki, o özünü tədarük edilmiş məhsulun taun sahibi kimi hiss eləyir. Azərbaycan müxalifətinin yaranması, formalaşması, dəfələrlə dağılması, yenidən qurulması, demalyanslı, demkongresli, sit-suxlu, milli müqavimət hərəkatılı, azadlı bloku filanlı bütün mərhələlər bir jurnalist kimi şəxsi mənim gözümün qabağında olub. Elə 29 ilini qeyd etdiyimiz böyük yanvarı da barikadalarda keçirmişəm. Müxalifətin anatomiyasına bələd olan biri kimi, Əli Kərimlinin son çıxışının müxalifət düşərgəsində yeni siyasi vəziyyət yaradacağını proqnozlaşdırıram. Çünki elə təkcə real hərəkatının lideri, liderliyini heç kəslə bölüşməyə hazırlaşmayan İlqar Məmmədovun hansı əzab-əziyyət bahasına məhsul stadionuna gətizdirildiyinin şahidiyəm. İskəndər Həmidovun qarşısında da belə bir iddia ortaya qoymağı qoca qurd yəqin ki, ürəklə qarşılamayacaq. Ümumiyyətlə, artıq müxalifət düşərgəsində yeni şərait ciddi müzakirə edilməkdədir. Həm növbəti mitinglər, həm də Əli Kərimlinin qəfil vahid liderli iddiası. İndi hər kəs miting ruhunun içində öz dəstəsini axtarmaqdadır ki, gələn dəfə kimin kimə və nə qədər məhsul olduğunu müəyyən etmək asan olsun. Amma aksiyanı tam iflası uğramış saymaq da olmaz. Müxalifətin Birləşmiş Qüvvələri bu aksiya ilə Azərbaycana onun imicini işlədi. Necə? Əvvəla, belə ki, ortada samballı bir Azərbaycan nümunəsi var idi. Gəlin, xronoloji olaraq xatırlayaq. Əvvəlcə, Mehman Hüseynov aclıq aksiyasına başlayır, dərhal rəsmi reaksiya verilir, ardınca qeyri-hökumət təşkilatları həbsxanaya baş çəkir,
mehmanla fotosesiya. Daha sonra xarici müayinəçilər mehmana mehman olur. Ardınca verdikləri açıqlamalar da hər şeyin normal və daxili reqlamentə uyğun olduğunu bildirir. Bütün bu xırdalıqlar isə Azərbaycan həbsxanalarını Guantanamo işgəncəstanı kimi təqdim edənlərin özlərini təvazükarcasına ifşa edir. Bu bir udur. Daha sonra Azərbaycan ona insan azadlığı və haqları mövzusunda notasiya oxuyan qərbə başqa bir nümunə təqdim edir. Hər bir iştirakçı polisin nəzakətli yoxlamasından sonra meydana buraxılır ki, bu da ilk növbədə elə mitingin sıravi kontingentinin təhlükəsizliyi namin edilir. Buyurun, baxın, bura Bakıdır. Bir, Azərbaycan məhsulu. Polis vətəndaş münasibətinə baxaq və təbii ki, polisin davranışına. Burası Azərbaycana Emmanuel melodiyası üstündə köklənən fransız öpüşünün jilet dəyənək təcəllasının baş verdiyi Fransa, Paris şəhəri. Beləliklə, həmin elə bu Fransada elan edilmiş xüsusi vəziyyətə susan Avropa Parlamentinin gözlənilmədən Azərbaycana insan haqları və azadlıqları mövzusunda dərs vermək təşəbbüsünə bizcə elə gördüyünüz polis əməkdaşları əla cavab verdi. Daha bir məsələ barədə. Hər halda mitingə qatılanların sayı göstərdi ki, müxalifətin iqtidar keçmişindən xəbərsiz olanların aldanma ehtimalı biraz böyükdür. Tribunadan onları yaxşı tanımayan gənclərə, yeni getmələrə, məlumatsızlara özünü mükəmməllər mükəmməli kimi təqdim edən bu liderlərin yadına salmaq lazımdır ki, bu dövləti bir dəfə onlar qəza vəziyyətinə gətiriblər. Məhsul stadionundan demokratiya, söz azadlığı təqaüdçülərinə baxıram və xatırlayıram. Hakimiyyətdə olduğu dövrdə biri jurnalisti məqaləsini qəzet qarışıq müəllifin ağzına soxub onu çeyniyib udmağa vadar eləyib. Partiya liderinin maşının bagajına basıb aparıb. Biri özünü yaxşı aparmayan icra başçısını cəzalandırmaq üçün ayaqlarını vanlıya qoyduğu ləyənin suyunu ona içirdib. O biri bir başqa zavallı əməllə tarixə düşüb. Sonda ölkəni vətəndaş müharibəsinə cəlb eləyiblər. Etnik azlıqların ekstremistləşməsinə səbəb olublar. Dövləti parçalamağa başlayanda isə başları və başçıları qarışıq qoyub qaçıblar. İcra başçıları fərmansız işdən azad edilən yeganə komandadır bu. Gəlirdilər, qapını döyürdülər, başçıya deyirdilər ki, get, o da gedirdi. Hər şey bu qədər bəsit və sadə və indi bu komanda revanş istəyir. Maraqlıdır. İxtisası üzrə müəyyən müddət çalışmayan mütəxəssislər nə həkim, nə müəllim, nə də mühəndis işləyə bilərlər. Amma bu insanlar 25 ildən artıqdır ki, fəaliyyətsizdirlər. Olan qalan idarəçilik fərdişlərini çoxdan itiriblər. Amma nə az nə çox dövlət idarə eləmək istəyirlər. Heç bir kurs keçmədən, treninglərə qatılmadan, ən azı hansısa fakültənin nəinki zamdekanı, heç müəllim olmadan, nəinki baş həkimi, heç adi tibb bacısı felçer olmadan, göyə yalnız dua oxuyanda baxmışlar, indi milləti Marsa qaldıracaqmışlar. Qanlı yanvarın 29-cu ilindəyik və şəhidlərin özündən belə istifadə etmək istəyən qüvvələri tarixin o zamanına dəvət edirəm. İndi qətli adımlarla şəhidlər xiyabanı ziyarətə gedən və öz istəklərini siyasi iradə və iddia ilə bağlayan bu adamlara baxıram və sizin yadınıza bəzi xırdalıqlara salmaq istəyirəm. 1990-cı ilin yanvarında məhz onlar hamılıqla qaçıb gizləmişdilər və təkcə fövqəladə vəziyyətin Dubinyakının qorxusundan yox. Ona görə ki, o zaman övladlarını itirənlər, yaxın adamlarını şəhid verənlər, o liderləri xalqı qırına verənlər adlandırırdılar. Onları sizin burnunuz da qanamadı, amma bizim balalarımızı tank tırtıllarının altına atdınız deyə hökm və lənətlərlə qarşılayırdılar. Heydər Əliyevin 20 yanvara münasibətindən sonra bu liderlər yavaş-yavaş adam içinə çıxmağa başladılar. Özü də daha çox bilirsiz nəyə arxayındılar bunlar? Onları yaxşı tanıyanların biganə-biganə susmalarına, onları tanımayanların sadə löv inamlarına. Sosial şəbəkələrdə özləri üçün quraşdırdıqları və real həqiqətdən çox uzaq prezentasiyaların yarada biləcəyi reklam effektinə. Öz vaxtının əhəmiyyətli bir hissəsini sosial şəbəkələrdə keçirən Əli Kərimlini, Cəmil Əsənlini, Arif Hacılını və başqalarını, ən yaxın tariximizin hərəkat veteranlarının, hətta pensionerlərinin keçmişini demək olar ki, bilməyən, daha çox Avropa müxalifətçiliyini nisbətən sivil qaydaların öz cavanlıq maksimalizminə yaxın hesab edən gənclər isə bəzən belə reklam çarxlarının altına düşürlər. Bu çarxlar mənə 90-cı illərin tanklarının çarxlarını da xatırladır. Amma tarix, xüsusilə onun son 20 ili ciddi tədris edilməlidir. Adamlar, illah da gənclər bilməlidir ki,
Bugün pasiyonarlıq iddiasında olan bir qrup yaxın keçmişdə cinayət işləyib. Dövləti az qala məhv eləmişdilər. İndi hansı üzlə hakimiyyətə gəlmək istəyirlər? Elə avtomobil qəzaları var ki, ona görə sürücünü ömürlük avtomobil idarə etməkdə məhrum etdirir. Bəs dövləti qəzi uğradanlar? Belə suallar çoxdur. Təkrar edirəm, mən elə sağam, heç nə unutmamışam. Və daha bir maraqlı müşahidə. Prezident İlham Əliyev rüşvət və korrupsiya ilə mübarizəni gücləndirdikcə, sistem islahatlarının miqyasını genişləndirdikcə, Azərbaycanın idarə etmə fəlsəfəsini dəyişdikcə, onun oponentləri daha mütəşəkkil şəkildə müqavimətə keçir. Prezident hər şeyi edir ki, şəffaflıq təmin olunsun. Bütün dövlət qurumlarından da istisnasız bu tələb olunur. Bu yeni tələblər fonunda gəlir mənbələri bəlli olmayan, tam maliyyə zülmətinə qərq olunmuş müxalifət partiyalar aydın görünür. Partiya liderləri artıq dostlarının vasitəsilə dolandıqları, maddi şəraitlərinin onların hesabına təmin olunduqları barədə açıq danışmaqdan belə çəkinmirlər. Şəxsən mən təcrübələmərəm ki, narazı qüvvələrin maliyyələşdirilməsinə hansısa keçmiş məmurun maddi və mənəvi dəstəyin olması faktı üzə çıxsa. Biraz əvvələ qayda, İlham Əliyev öz vəzifəsindən sui-istifadə edən, sadə vətəndaşları incidən, rüşvət tələb edən məmurlara dəfələrlə ən sərt şəkildə xəbərdarlıq edirdi. Bəzən hər müşavirədə bu baş verirdi. Məmurdan xalqa xidmətçilik etməyi, sadə, təvazökar olmağı tələb edirdi. Eyni zamanda asan xidmət modeli ilə dövlətin idarə olunmasını yeni məzmuna keçirirdi. Tədricən bütün ölkə asan vasitəsilə yeni ünsiyyət və münasibətlər müstəvisində uyğunlaşmağa başladı. Sistem dəyişikliklərinin sürəti prezident seçkilərindən sonra daha da artdı. Baş nazir Artur Rəsizadə də daxil olmaqla köhnə hökumətin əsaslı hissəsi istifaya göndərildi. Yeni qüvvələr isə yeni tələblər əsasında işlərini qurmağa və son dərəcə şəffaf fəaliyyət göstərməyə başladılar. Prezidentin kursu cəmiyyət arasında qeyri-populyarlaşan məmurların sıradan çıxarılmasına, onların yerinə daha çevik, daha novator və daha şəffaf kəslərin gətirilməsinə əsaslanırdı. Bir həftədən artıqdır ki, izləyirəm. Prezidentin islahatlar paketi mətbuatda və mediada geniş şərh edilir. Bir-iki istisnaları nəzər almaqla deyim ki, izahat işi kifayət qədər mürəkkəb şəkildə aparılır. Sanki kimlərsə öz savadlığını sübut eləmək, daha doğrusu belə görünmək üçün standart vətəndaş şuuruna axıradək aydın olmayan çətin, elmi, spesifik termlərdən istifadə edirlər. Halbuki izahat işi, islahatların mahiyyətinin çatdırılması xalqın anladığı şəkildə olmalıdır.